Şahs Malik Zeynep'i Algonlu ordusunu Hansçı Murat Mirza Basılı verildi. Mağlubata uğrattı. Bu döyüşdə Səfəvi ordusu təxminən 12-20 min olub. Algonlu ordusu bəzi mənbələrə görə 70-50 min, bəzi mənbələrə 70 min, bəzi mənbələrə görə hətta 135 min olub bu döyüşdə. Algonlu ordusundan birlikdə Osmanlı qoşunları da iştirak etdi. Fəncə otopsi birlikləri Sultan Bəyazir göndərmişdi, hansı ki istəmirdi şahsmanın yüksəliş, səfərlərin yüksəlişini. Bu döyüşdə şahs səfərlər qələbə çalır. Algonlu ordusu 10 min əsgər yetirir. Ümumiyyətlə baxanda 12 min də əsasən İskəndər bəy Münşidi, Həsən bəy Rumludu, Səfəvi tarixçiləri ümumiyyətlə baxanda yani bu kitab, onların kitablarında çox şey düzdür, əlbəttə ki. Amma rəqəmlərlə bağlı çox şey həqiqətə oxşamır. Bunu hətta öz alimlərimiz də, bəzi alimlərimiz də inanır. Çünki həddən artıq Səfəvi ordusuna kisildirlər, amma düşman orduları həddən artıq böyüdürlər. Yəni, bu nə üçün idi? Çünki Şahs Malikin həddən artıq izzətləndirmək üçün idi. Niyə bu xarici mənbələrdə hamısı biz görürük ki, Türk mənbəsi olsun, Orta Asiya, Türkistan və yaxud İtaliya mənbələrində Səfəvi orduları həmişə çox göstərir. Məsələn, 7000 ordudan ilk Can Cavani döyüşünə baxanda güya ki, qısabaş olsun 7000 əsgərdən ibarət idi. Hansı ki, təkcə Qarabağda yazılıb ki, mənbələrdə göstərir görünür ki, 7000 artıq Qarabağda 7000 sufilərdən ibarət qoşun yığılmışdı. Ondan sonra Şeyx İsmail Ərzincana getdik, orada büyük qüvvəyi yığa bilərdi. Niyə 7000-lik qüvvəsi olsun ki, Şeyx İsmailin? Baxanda atası, babası Şeyx Cüneyd, Şeyx Heydər 20 minə yaxın qüvvə yığa bilirdilər. Müridlərin sayı bu qədər idi. Yəni, mümkün ki, 12 minə yaxın qüvvəsi olsun Şeyx İsmailin. Bu döyüşdə də ki, məsələn, Səfəvi tarixçiləri, Həsən bəy Rumludu, İskəndər bəy Münşidi yazdılar ki, Səfəvi ordusu 12 minlə ibarətdir, Algonlu ordusu 70 minlə. Bu həddən artıq Səfəvi ordusunu kiçildirlər, amma Algonlu ordusu həddən artıq böyüdürlər. Amma İtaliya mənbələrindəki həqiqətə lap çox uyğundur. Məsələn, İtaliya tarixçiləri yazır ki, hansı ki, çox ciddi izləyirlər Səfəvilərdə olan bütün bu Səfəvi müharibələrini, Səfəvi dövlətinin bütün hərəkətlərini. Nəyə görə? Çünki müttəfiq idilər Osmanlılara qarşı. Məsələn, İtaliya mənbələrində yazılıb ki, Qızılbaş ordusu bu Alma Bulağı döyüşündə 20 min olub, Algonlu ordusu 50 min. Bu həqiqətə lap çox uyğun gəlir. Çünki Şahs Malik artıq 4 ildə döyüşürdü, 2 ildə şahidə. Mümkündür ki, 20 minə yaxın, Təbrizin təkcə əhalisinin sayı 300 minə çatır. Mümkündür ki, 20 minə yaxın qüvvə yığsın. Adətən bir şey deyim ki, bu bir mənbədə oxumuşam ki, Algonlu sərkərdəsi Qasım bəy Sultan Murada deyir ki, Algonlu Sultanla deyir ki, mən 20 min qüvvəm var. Bu qədər qüvvələ mən qızılbaşlar nə edə bilərəm ki? Çox qızılbaşların sayı nə qədər çox sözlədir. Kimsə deyə bilər, az qızılbaş da çox güclüdür. Əlbəttə ki, bəlkə ona görə ötəsindən gələ bilməz, dəyən, elə deyilir. Amma mümkündür ki, məsələn, baxanda İskəndər bəy Münşidi, Həsən bəy Rumludu da Səfəvi tarixçilərində həqiqəti var, amma rəqəmlərlə bağlı bir çox şeylər həqiqətə uyğun gəlmir. Ümumiyyətlə baxanda bütün döyüşlərə kitabları oxumuşam. Səfəvilərin demək olar ki, bütün heç itkilərini demək olar ki, demirlər, böyük itkilərini. Hansı döyüşə baxsan, görürsən ki, 300 nəfər itirdi. Məsələn, Dülqədiroğlanına qarşı 300 nəfər itirdi Səfəvilər. Özbəklərlə döyüşdə 300 nəfər itirdi. Nə bilim, başqa döyüşdə, kürdlərlə döyüşdə 300 nəfər itirdi. Nə olur, Səfəvilər itirəndə 300 nəfər itirir. Amma başqa düşman orduları 7000, 10000, 20000 əsgər itirdilər. Düzdür, Səfəvi Qızılbaş ordusu Şərqin ən güclü ordusudur. Mən bir söz demirəm. Həqiqətən Səfəvi tarixi çox şöhrətli oldu biz baxanda. Amma rəqəmlərlə bağlı bir çox şeylə həqiqətə uyğun gəlmir. Həsən bəy Rumludu, İskəndər bəy Münşidi baxanda Çaldıran döyüşündə hətta fikir verin. Səfəvi itkisini 2000 göstərirlər, Türk Osmanlı itkisini 3000. Bu necə ola bilər ki, 140 min nəfər hər kəhətdən əski döyüşdə iştirak edib bu döyüşdə 5000 nəfər itki olub da özü Türklər Səfəvilərdən biraz çox itki verir. Bu Səfəvi ordusu böyük məğlubiyyət, ən böyük Səfəvi ordusunun 100 dənə döyüşündən 25 ildə ən böyük məğlubiyyəti olub axı. Necə bu qədər? Bu rəqəmlər həqiqətə uyğun gəlmir axı.
Ona görə də burada 20 min Səfəvi ordusu, xalq oyunu 50 min, bu həqiqət olabsa uyğun olar. 70 min dolu xalq oyunu ordusu. Biz bilmirik ki, 135 min məsələn, Xan Dəmir İran tarifi göstərir ki, 135 min. Biz bilmirik ki, nə qədər türklər iştirak edib bu döyüşdə. Amma yenə də Şah İsmail böyük qələbə çalıb xalq oyunu Osmanlı qoşunu üzərində. Sonra Səfəvi